Hər kəsə salam. Bu gün sizlerle tam fərqli, əsl yay yeməyi hazırlayacağam. Badımcanı bir də belə hazırlayın. Keçə hazırlanma qaydasına. 3 ədəd çox nazik olmayan badımcan götürürəm. Onları qabıqlı şəkildə bu formada doğrayıram. Nə nazik olmalıdı, nə də qalın. Üzərinə duz əlavə edirəm üzerinə çıxana qədər soyuq su əlavə edib acı suyunun çıxmağını gözləyəcəm. Bir ədəd orta boy kartoq götürmüşəm, qabığını soyub sürtgəcin iri gözündən keçirirəm. Türkiyədən kəsirdiyim kartofu əlavə edirəm bir qaba. Və təxminən 20 dəqiqə gözlətdiyim badımcanın acı suyu çıxıb, indi onu bir qaşıq vasitəsilə bucür içərisini oyuram. Qırağının qabığ hissəsi bizə lazım olacaq, onları atmıram. Qaşıq vasitəsi ilə bu cür çıxartmaq çox asandır, heç bir çətinliyi yoxdur. Çıxartdığım içlikləri isə xırda-xırda doğrayıram. Onları da əlavə edirəm qabın içərinə və göy soğan doğramışam. Onu çəkməyə yəqin ki unutmuşam. Göy soğandan bir dəstə göy soğanı da xırda-xırda doğrayıb əlavə edirəm içliyin üzərinə və bişirdiyim 300 qram qıymanı da əlavə edirəm içliyə. 3 ədəd yumurtanı sındırıram. Əlavə edirəm içliyimizin üzərinə. Göy soğan olmasa adi baş soğandan da, yəni yemək bişirdiyimiz soğandan da istifadə edə bilərsiniz. 3 ədəd yumurtadan sonra 3 xörək qaşığı da un əlavə edirəm. Yaxşı-yaxşı qarışdırırıq. Bir-birini yaxşı tutmalıdır. Və duzunu, istiotunu əlavə edirəm. Artıq içliyimiz hazırdır. Orta dərəcədə, ortadan da biraz aşağı, qazımızın dərəcəsində qoyub tavanı isidirik. İçərinə çox yox, az miqdarda tavanı yağlayırıq və badımcanın kənarlarını bu formada düzürük içərinə, tavanın içərinə. İçlikdən əlavə edirik badımcanlara. İçliyimizin dibində su olacaq, özünüz -öz görəcəksiniz. Narahat olmayın, o yumurtanın və digər tərəvəzlərin suyudur. Onlardan da əlavə edirik qaşıqla üzərlərinə. Qazın dərəcəsini çox vermək olmaz, çünki içərisindəki kartofdur, badımcan da onlar çiydi bişməlidir. Artıq mən qızartdım gördüyünüz kimi, çox gözəl həm görünüşüdür, həm dadı möhtəşəmdir. Həm soyuq halda, həm isti halda yeyə bilərsiniz. Siz də hazırlayın, nuş edin, kanalma isə abunə olmağı, like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Hələlik.